təbiət daha nə qədər insan təcavüzünə məruz qalacaq? Bəzən bilərəkdən, bəzənsə fərqinə belə varmadan, bəşəriyyəti bir addım daha ölümə tərk edirik. Bəs nə zaman insan övladı bu vəziyyətə dur deyə biləcək? Beynimi hər zaman bu cür suallarla məşğul edərdim. Bir gün sosial şəbəkədə Greenway deyə bir şirkətlə tanış oldum. Təbii ki, özü ciddiyə almadım. Ancaq sonradan burada davamlı olaraq səsləndirilən eko məhsul ifadəsi məni özünə cəlb etdi. Və qərara gəldim ki, şirkəti daha yaxından tanıyım. Və tanıdıqca da daha çox bağlandım. Mən artıq həm sağlamlığımın, həm də təbiətin dostuna çevrilmişdim. Çünki həyatımdan kimya vasitələri tamamilə çıxarmışdım. Sonradan bu məhsulların gözəlliyi ilə yanaşı, həmçində qazanc əldə etməyin mümkün olduğunu öyrəndim. Və o gün bu işi Azərbaycanda təmsil etməyə qərar verdim. Çünki bununla həm insanlara kimya məhsulları, ekoloji təmiz məhsullarla əvəz etmək mümkün olduğunu göstərəcəkdim, həmçində onların bunu işə çevirərək gəlir əldə etmələrinə vəsil olacaqdım. Və bugün cəmiyyətə və təbiətə faydalı olmağın və halal qazanc əldə etməyin vicdan rahatlığına yaşayıram. Artıq özümdə qürur deyə bilərəm, çünki həyatda öz missiyamı tapmışam. Əgər sən də özünü və bütün insanlığı bu təhlükədən qorumaq və bunu işə çevirərək həyatını əsaslı şəkildə dəyişmək istəyirsənsə, o zaman bizimlə birgə bu yolda addımlaya bilərsin. Daha gözəl gələcək üçün öhdəliklərimizi unutmayaq.